Salam aziz qardaşlar, dəyərli qardaşlar. Bak, gördüyünüz heyvanlar satılır. 400 baş heyvandır. Xahiş edirəm kanalda abunə olun, like verin. Dəyərli qardaşlar, buyurun bakın. Bak, bu heyvanlar malla dəyişirilir. Mal heyvanı ilə dəyişirilir. 30 baş, 40 baş malla dəyişirilir. Buyurun bakın dəyərli izləyicilər. Bunu sizdən ötəri belə çəkirəm. Baxın. Super heyvanlar, 400 baş təmiz heyvandır. Xahiş edirəm kanala da abunə olun, like verin, axıra qədər də izləyin. Dəyərli qardaşlar, 20-yə qədərdəki doğub. Gözəllik də gözəllik. Təcili şəkildə satılır. Qaradolaq beyləqan sortu qoyunlardır. İçində tatallar da var. Görürsünüz bunları. Bak, birinci qarına şikayət, baxın. 250-si 1-2-dir. Birinci, ikinci qarına şikayətlərdir. İçində ərəb keçiləri də var. Keçilər də satılır. Gözəllik də gözəllik. Ala erkək də var içində. Bir dənə like verin, abunə olun kanala. Dəyərli izləyicilər. Boza bax, boz şişəyə bax. Birinci qarnadır. İçində bir 15-ə qədər də belə erkək var. Boz erkək təmiz. Kom da satılır, hissəsə də satılır. Əlaqə saxlayın. Güzellik de güzellik.